Salam əziz izləyicilər. Bugün sizinlə körpələr üçün nəzərdə tutulmuş bananlı pankek hazırlayacağıq. Körpə 6 ayını bitirdikdən sonra belə qidalara başlaya bilərsiniz. Tərkibində süd, yumurta olmadığı üçün allergik uşaqlar rahatlıqla yeyə bilərlər. İndi isə hazırlamağa başlayaq. İlk olaraq bananın yarısını çəngəllə əzirik. Sonra isə qaba əlavə edirik. Üzərinə yarım stəkan su, 1 xörək qaşığı buğda və ya yulaf unu, çay qaşığının ucunda soda. Əgər uşağınızın yumurtaya allergiyası yoxdursa, yumurtanın sarısını əlavə edə bilərsiniz. Bütün ləvazimatları yaxşıca qarışdırırıq. Nə çox sulu, nə də çox bərk xəmir alınır. Tavanın altını yandırırıq. Tam qızdıqdan sonra hər iki tərəfini də qızardırıq. Tavadan asılı olaraq yağlı kağız sərib üzərinə zeytun yağı əlavə edib elə də bişirə bilərsiniz. Mən ehtiyac görmədiyim üçün heç bir yağdan istifadə etmədim. Həmçinin tost aparatında da bişirə bilərsiniz. Lakin quru və incə xəmir alınmasın deyə tost aparatının üst hissəsini çox sıxmayın. Və bananlı pankekimiz hazırdır. Körpə yemək yeyərkən heç vaxt onu tək qoymayın. Çünki boğazında qala bilər. Bu fərq etmir, əl ilə tuta bilən yemək olsun, püre və yaxud da sıyıq. İndi isə balaca qız ilk dəfə pankekin dadına baxacaq. Ümid edirəm ki, bu video sizə faydalı olacaq. Özünüzdən müğayət olun, hələlik. Who I am, I'm making a new plan, rearranging my life and I won't look back ever again. You ain't see me activated, you better hope that you never see me agitated. I think about my actions, plan them out, evaluated. That's how I end up on the top, man, I'm calculated. My mind's a weapon, my body is the engine. I'm never second guessing, I just do what I was destined. Cause I feel I got the blessing, persistence and obsession. That's how you keep progressing, I already learned that lesson, yeah. I'm changing who I am, I'm making a new plan, rearranging my life and I won't look back ever again. You can't stop what's moving, you can't stop what's moving. I'm changing my life and I won't look back ever again. No fear, see clear, you deserve to be great.